Zaqatalada bu ilin məhsulu üçün 1150 qutu ipək qurdu toxumu dirildilərək kümçülərə paylanılıb. Ötən il qurdun barama sarımaması problemi yaşandığından kümçülərin bir çoxunun əziyyəti boşa gedib. Ancaq yenidən ipək qurdu götürən təsərrüfatçıların bu ilə ümidləri çoxdur. Bu il qurd götürür 200 qram, ikinci ildə məşğuluq. Keçən il düzdür, biz ziyandan çıxmışıq. İnşallah bu il gəlirimiz olar. Bu il ilk dəfə olaraq Zaqatala rayonunda yaş barama qurutma məntəqəsi fəaliyyətə başlayıb. Burada ilk dəfə olaraq 1300 qramdan artıq ipək qurdu dirildilib ki, hazırda bu ipək qurdunun kümçülərə paylanılmasına start verilib. Zaqatalada yeni yaradılan barama qurutma məntəqəsi müasir standartları nəzərə alınmaqla tikilib. Müəssisədə Zaqatala və Balakən rayonlarında istehsal olunan yaş barama qurudulacaq. Burada ipək qurdunun boğulması və dirildilməsi prosesi də həyata keçiriləcək. Zaqataladan əlavə Oğuzlu kümçülər üçün də 220 qutu ipək qurdu toxumu inkubasiyaya qoyularaq dirildilib. 70 qram toxumdur. Həm kollektivlə götürmüşük. İnşallah görək də yaxşı olar. Biz istədiyimiz nəticəni verər. Göründüyü kimi, kümçülərin ipək qurdu ilə təchizatında çatışmazlıq yoxdur. Amma onlar daha çoxun əldə etmə niyyətində də deyirlər. Çünki həm ötən il mövsüm yaxşı olmayıb, həm də yemin tut yarpaqlarının əldə edilməsində çətinlik çəkirlər. Buna səbəb isə yeni salınan tut bağlarının hələ körpə olmasıdır. Bu il 70 qram götürürəm. Yerlərimiz hazırdır, dezinfeksiya olunub. İnşallah bu il Allah qoysa daha yaxşı olar. Yem bazalarımız daha da artırılsa nəticəsi yaxşı olar. Kümçülər götürdükləri ipək qurdularını daha çox qustar üsulu hazırladıqları kümxanalarda bəsləyirlər. Onları narahat edən məsələlər sırasında elə bu amil də var. Məsələn, rayonun Muxaq kənd sakini Məmməd Əmin Əliyevin barama saxlamaq üçün yem bazası var, amma kümxanası yoxdur. Əsas məsələ yem ehtiyatım var. Yem ehtiyatı olmasa ipəkçilik başqa şeylə qidalanmır da. Tut bağı salmışam, qulluq eləyirəm. Mənim şəraitim yoxdur. Çıxılmaz vəziyyətdə qalmışam. Qeyd edək ki, bu mövsüm Zaqatalalı kümçülərin hədəfi 46 ton yaş barama istehsal etməkdir. Nigar Davudova, Rəşidə Zülfüqarova, Vüqar Mirzəyev xəbərlər. Buraxılışımızı